Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Xüsusi karantin rejimi ilə bağlı yeni qərar Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddəti uzadılıb. Ölkə az xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 2022-ci ilin yanvarın 1-nə dək uzadılıb.